Salam, hər vaxtınız xeyir. Yeni bir gündən hamınızı salamlayıram. Bugün kənddəki son günümüzdür. Getməyə hazırlaşırıq. Səhər qalxmışam. Mama bağdadır, nəsə yığıb hazırlayıb qoyur. Çaydan üstə qoydum, qaynasın. Gedim görüm, mən neyinirəm, nanəzad yığmalıyam. Gedim biraz nane yığım, yenə Bakıda qurudaram. Yadımızdan çıxıb neçə gündə oradayıq, heç yadıma düşmür ki. Nane yığam, qoyam qurusun. Neyse, elə bir yer tutmur onsuz, yenə keçən səfərçi kimi. Yığım aparım. Qurudaq, hələ günəş tam çıxmayıb. Həyətə tam düşməyibdir. Başlayaq günümüzə. İnşallah sizin də sevərək izləyəcəyiniz bir video olar. Belə qərara gəldim ki, elə bunları buradakən sizlə bir ənti yerləşdirək. Dünən alma yığmışıq. Mama fındıq yığıb. Nə qədər də qoyubi. Lubiya var. Orada da dünən Karabağa götürmüşdük. Qazaqdan ki, 3-5-dər yerləşdirə bilək. Belə, gedim görüm nə qayırım, amma mən nə eləyə bilirim? Hələ heç kim qalxmayıb, sakitçilikdir. Dedim biraz zoğal yığım, yenə mürəbbə yox. Yenə kompotunu eləyirəm, mürəbbə bizim evdə bir elə işlənilmir. İşlənilsə də belə məşhur şeylər işlənilmir, deyərlər. Gilasdır, belə də qonaq mürəbbələri. Biz tərəfdə buna qonaq, yəni mən qonaq mürəbbələri deyirəm, süfrəyə qoyulası mürəbbələr. Çiyələmdir, gilasdır, belə mürəbbələr. Dedim biraz gəlin yığım, düzdür, xoşlamırlar. Keçən il inansız mənə bütün kompotları malina elətdirmişdilər. Bu il bir elə malina eləmədim. Elədim, intihası keçən ilki qədər deyil. Dedim, yenə kompot eləyirəm. İnci deyirəm, amma yenə deyir, bundan deyir, kompot eləmək istəyirəm. Deyirəm, ay balay, qonaq gələndə yenə birini ondan, birini bundan qoyarıq da. Özünüz içmək istəsəz, malina götürərsiz. Biraz yığdım, gətirdim. Bir 4-5 kilo. Elə çox istəmirdim də, elə yığdığımın. Yığdığım da biraz çox oldu da mamanın sayəsində. Yəni, məndən olsa elə öz yığdığım qədər yığıb gətirərdim. Gözüm buludlara sataşdı. Bilmirəm, niyə? Buludlara baxanda qızlar, mən özümlə nasıl olmayaraq xoşbəxtlik hormonum artır. Yəni, belə içimdə bir həyəcan yaranır deyim. Bunlar da yəqin ki, yadınızda olar. Uşaq vaxtı üfürürdük. Gördüm, buradadılar. Dedim, bunları da bir uşaqlığımı yada salım. Üfürüm bunlardan da. Deyirəm, ah, biz uşaq olanda telefon zat yox idi da. Ancaq vaxtımızı belə şeylərlə keçirdirdik. Gözəl vaxtlar idi. İndi uşaqlar telefondan aralamaq olmur. Yəni, mən baş eləyə bilmirəm ən azından. Məktəblər gözləyirəm, məktəblər açılsaydı, qeşək qadağalar qoyardım telefonlara. Baxa bilməzdilər. Hələ ki, biraz oğlum qıraq, həyətdə başdan, yəni çıxır, həyətə da çıxır. İndi də ki, elə telefondadır, nə bilim, ya kitab oxuyur. Belə, inşallah məktəblər hazırlıqlar açılsa, başlayardıq qadağalara, biraz az baxardılar. Bax, nə gözəldir. Görəsən? Mən buludları sevirəm. Sən də sevirsən mən? Sevirəm. Bu boyda sevirsən? Bax, bu da. Mama, gün isinməmiş yığaq. Gün isinməmiş yığaq. Suya bax, nə gözəl gəlir. O kimin itidir? Hı? O kimin itidir? Çevicidir. Çevicin itidir. Ala. Aparacağım ben. Hə, sən apara bilərsən mi? Qoçaqsan sən? Tamam, sən apararsan.
Sen de çekeyim mi? Gideyim beğenmeyi öğretmeyeyim. Abone olun. Like atın. Like atın çıktı. Ben videonu beğenmeyi. Gideyim beğenmeyi öğretmeyeyim. Aferin sana. Bana bak bu kabuktan tamam çıkarttım. El eleme lan ha. Ne cüret bunun içi var mı? Bunlar da yığ. Aferin sana. Ne cüret bunun içi. Haydi. Baba içi var mı? Böyle tez kabuğu soyulanlar esasının kurtlu olur. Aha. Yoruldun. Evet. Ne oldu? Bu, buna bak. Görünüyor ki şey yere saldım. Geldim daha. Şimdi koy bir daha bunu. Gel bunun tadına bakaq. Hazırlaşdıq, çıxdıq. Heç beş tərzi adı yığmağı çəkə bilməmişəm. Baş qarışıq oldu. Bir də o yerdə ayıldım ki, gedirik. Dedim, heç olsa belə biraz maşının içərisindən son dəfə buraları, bu bulutları çəkim. Hər səfərində bu yolları gedib gəlmək büyük bir əziyyət olsa da inansız 6 saat, yarım, 7 saat yolu gedirik. Mustafalı Oğuzaqda, yəni kənd Qazağın içindədir. Qazağa daha yaxındır. Bakı, Qazaq avtobuslarına gedirik. 6 saat yarım, el olur 7 saat gedirik. Mən bu yolda da qalıram. Burada 1 2 də bura. 7 8 5 6 1 2 Olsun da qəşəngdir. Ola bilər. Gedim 1 2 dənə. Avtobus tamam boşdur. Belə getsə nə yaxşı olar. Yox, arxada bir dənə dayı yatıbdı. Gedim 1 2 dənə yarım gəlirəm. Hə? Baxın, bir çıxın edə bilir, nəsə varsa da yaxşı. Biletlər də itirməz. Görüm, cipsi var mı? Olsa alalım. Nə tərbəziyiblər, avtobusu. Qırmızı. 7 saatlik yoldu. Adam bezir. Nəsə biraz gidin bir şey alın yolda atıştırmağa. Nəhayət ki, avtobus yola düzəlir. Üzərində 14:00 yazılsa da, amma ki 3-25 dəqiqə işləmiş. Çıxdı yola. Çatanda da Bakıya saat 10-un yarısı idi. Mamaya zəng eləyəndə mən ki çatmışıq, üçə ona qalmışdı. 25 dəqiqə. Qızlar bilet də yəni 18 manatdır biz tərəfin. Bakı qazaq biletləri 18 manatdır. Amma Bakıdan qayıdanda deyəsən 17 manat idi, dəqiqdə yadımda deyil. Biz bir dənə Bakı qazaq aldıq, bir də qazağa limit qutarmışdı, birini qırmızı körpü verdi. Bir neçə saatdan sonra dayandıq, avtobus boşdu, xoş gəlir deyən. Şəhər arası kimi doldura-doldura. Gəlir yenə, gün orta çıxan avtobuslar boş olur deyə belə yavaş-yavaş gəlirlər. Saatdır. Adam yığa-yığa gəlirik. Avtobusun yenə yarıdan çoxu boşdur. Belə bir yerdə dayandıq. Qəşək işıqlandırıblar. Həm düzə axşam üstüdür deyə. Işıqlarda qəşək görünür. Saat güya ki 2 avtobusundan çıxdıq. Amma 3-ün yarısında. 3-25 dəqiqə işləmiş tərpənd avtobus.
Saat 10'un yarısına çatmalıyıq. Görək necə də çatırıq. Keçən səfər hardan almışdı? Keçən səfər İnci ilə gələndə düşdüyümüz yerdir da. İşçimi yoxdu. Avtobusun yardan çox boşdu. Kızlar nəhayət ki, gəldik, evdəyik. Hər yer, hər yerdədir. Dün axşam veşləri biraz açdım, tökdüm belə. Tər gəldi, qoydum. Dediyim kimi, hər yer, hər yerdədir. Sabah qalxdım, hələ heç kim qalxmayıb. Dedim, buraları yığışdırım. Qazanarız adı yeri biraz dəyişib. Sevmirəm, düzənimin dəyişməyini sevmirəm. Bunları dedim, şkafları sileyim, qəşək. Yenidən hamısını yerləşdirim. Buralar zadı qəşək xloruyum. Təmizləyim, çaydan da yudum. Zeynlə, yax çözücü ilə yudum, təmizlədim. Onu da qoyuram bu şkafa. Ora əslində o çaydan yeridir. Ona görə dedim elə girişmişkən, qəşək içlərini təmizləyə girişim də bir dəfəlik. Başlamışkən təmizliyə gözümə durur hər yer. Amma olsun, birlikdə həll edərik. Havada soyuqdur, tutku. Soyuq deyil əslində, istidir. Soyuq hardan gəlir alıma, qəşək sərin hava var. Həyətdəki tör töküntü, yoldaşım yenə töküb döküşdürüb, qəşək yağış yağırdı. Gecənin səhərə ara bir yağıb, səhər-səhərdə qəşək yağdı. Hava sərindir, bu havanı dəyərləndirmək lazımdır. Dedim qəşək sərinkən, başlayayım kuklanı əldən çıxardım, təmizləyim, sonra da bir-bir keçərəm obis otaqlara. Burada da gətirdiyim güllərdir. Qırdım qızları sizə dediyim kimi. Qırdım bunu, iki dənə qoydum. Bunun dibinə yaşıl mərci töküm. Çünki yaşıl mərci ilə daha tez yarpaqlayır. Şək yaşıl mərci töküm bunun dibinə. Bunu da buradan qırıb belə qoysam nətər olur. Əhli olar məncə. Bunu da qırıb qoyaram. Tezcə yarpaqlasın. O birisi güllərim də oradadılar. Böyüyüblər, susuzuydu. Səhər-səhər onları da suladım. Zibil qabını zadını çıxartdım, yudum. Onları da qoymuşam. Həyətdə də qurusun. Düz deyil, işte deyil. Qəşək hava dediyim kimi tutqundur. Amma olsun, orada da bir dənə milçək var. Açıb o da çıxsın. Nə qədər ki, oradadır. Başlayaq işlərimizə. Almaları da belə çeşidləndirdim. Necə deyərlər, çeşidləndirdim. 3 cür alma gətirmişdim. Yoldaşıma deyirəm 4 cür gətirmişəm. Bunlar da mama qırıb atmışdı, düzdü. Yüzü xarab olur. Əlinə keçdi, qırdı atdı. Burada da qozumuz, Muratla yığdığım. Fındıqları da hələlik belə qoydum, biraz qurusun. Belə başlayayım işlərimə. Zibil satdı yerdədir. Zibil qabını dediyim kimi çıxartdım yüməyə. Qəşək buraları bir təmizləyim. Bir dənə belə eləyək, təmizlənsin. Buraları təmizlədim. Qəşək hamısı saralmışdı. Xlorlamayan da sapsarı olur. Təmizlədim, qəşək xlorladım hər tərəfli. Güdüm, nə bilim, buran buraların içlərini də tənzimlədim. Hamısını qəşək təmizlədim, bu gözü də təmizlədim. Bu gözü də təmizlədim, sildim qıraqlarını, içlərini, yerləşdirdim qazanları. Demək olar ki, hər yer tərtəmizdir. Burada biraz yemək var, uşaqlar əsitmişdi. İnci xanım gəldi, su içdi, onu orada qoydu. Hələ təmizləyəl 5 dəqiqə deyil, qutarmamışıq. Buralar buram-buram xlor ilənir. Uşaqlar girsə ağızlarını buralar. Ən çox da Vaqif. Girəndə deyir, buralar nə pis ilənir. Əvvəl mənim bu xoşum gəlmirdi. İndi xlor hissi gələndə ancaq təmizlik yadıma düşür. Mənə belə bir hissiyyət bağışlayır ki, xlor hissi gəlirsə deməli təmizdir. Belə qızlar, hələ bankalara başlamamışam. Qaz balonunda eləmək fikrim var. Dopu deyirlər bəzi yerlərdə də. Onu da eləmək fikrim var, onun içində də qaz yoxdur hələ ki. Verdim onu doldursun yoldaşım. Zəng edim, gərək yadına salım. Həyətdə eləmək istəyirəm şeyləri.
kompotlarımı, nə bilim, salat bir də ki 5-6 dənə də turşu eləmək istəyirəm. Onları həyətdə qaynatmaq istəyirəm. Ona görə heç hələ ki o işlərə girişməmişəm. Hamısı durur, yanda gözləyir məni. Qoymuşam, elə dedim. Əzilən pomidorlar olsa onları salata vuraram. Əzilməyənlər də olsa turşu eləyərəm. Başqa da ki, belə bir işim yoxdur. Hələ ki, bugünlük bir dənə yerləri silib süpürmək fikrim var. İnşallah maraqlı bir video olar. Siz də videonu bəyənməyi unutmayın. Gəldik, günlük rutinimizə döndük. Axşama yemək hazırlayıram. Sinəti var idi. Uşaqlar xoşlayır, ondan kotleti. Gidim biraz kotlet hazırlayayım. Axşama yanına da bilmirəm, kartof qızardım mı, qızartmayım mı? Çünki axşam kartof qızartması var idi biz gələndə. Növbəti gündür uje. Baxdım ki, vlogu elə çox bir çəkiliş eləməmişəm vlog üçün. Amma dedim, yenə də kanalı boş qoymuyum. Nə çəkmişəm, onları paylaşım. Axşam yoldaşım qaz balonunu doldurdu, gətirdi. İnşallah bugün istəyirəm turşularımı, kompotlarımı hazırlayım. Sonra da, nə bilim, günlük işləri görüm. Dediyim kimi, istəmədim kanalı boş qoyum. Ona görə çəkdiklərimi inşallah bugün paylaşacağım. Sizin də inşallah sevərək, bəyənərək izləyəcəyiniz bir vlog olar. Hələlik sağ olun, sağlıqla qalın. Allaha əmanət olun. Yeni vloglarda, daha maraqlı vloglarda görüşmək üzərə. Videonu bəyənməyi unutmayın. Öpürəm hər birinizi, gözəl bacılarım.